Biləsuvar rayonunun Xırmandalı kəndinin yeni yaşayış massivinə mavi yanacaq verilib. Bu münasibətlə kənddə keçirilən tədbirdə SOKAR-ın prezidenti Rövnəq Abdullayev, Azəriqaz İstehsalat Birliyinin baş direktoru Əkbər Hacıyev, Biləsuvar rayonunun icra hakimiyyətinin başçısı Mahir Quliyev iştirak ediblər. Eləcə də tədbirə digər rəsmilər, ictimaiyyət nümayəndələri və kənd sakinləri də qatılıblar. Açılış mərasimində çıxış edən SOKAR-ın prezidenti Rövnəq Abdullayev əlamətlər hadisə münasibəti ilə kənd sakinlərini təbrik edib və son illər ölkənin hər yerində qaz təchizatı sisteminin yenidən qurulması, kənd və qəsəbələrin qazlaşdırılması istiqamətində görülmüş tədbirlərdən danışıb. Rövnəq Abdullayev bu sahədə həyata keçirilən işlərin bundan sonra da davam etdiriləcəyini vurgulayıb. Bundan əvvəl Ağdaşda belə bir açılış olmuşdu. Bugün isə Biləsuvarda, Xırmandalı kəndində 286 abonent qazla təmin olunur və Biləsuvarda ümumiyyətlə qazlaşma faizi çox yüksəkdir. Eyni zamanda qeyd edim ki, ölkə üzrə qazlaşma faizi 96%-ə yaxınlaşmaqdadır. Əsasən də Azərqaz İstehsalat Birliyi yeni yaşayış massivlərinin qazlaşdırılmasına diqqəti çox artırır. Çünki kəndlərdə qazlaşma olur, ətrafında yeni yaşayış yerləri yaranır. Bunun üçün onların qazlaşma işlərini görmək üçün ümumi şəbəkə olduğu üçün bu işi həyata keçirmək daha rahat. Qeyd edim ki, hər bir abonent üçün qaz sayğacları quraşdırılıb, bütün onların bugündən məişət problemlərinin həllində bir yenilik baş verəcək. Abonent məmnuniyyəti elə bizim üçün də bir məmnuniyyətdir. Qeyd edək ki, daşıyıcı və məhəllə daxili qaz xətlərinin çəkilişi üçün yer üstü 23540 metr böyük diametrli, 7037 metr balaca diametrli polad borulardan istifadə edilib.